Salam, dərs 45-in izahına baxaq. Maşınqayırma sənayesi. Maşınqayırma sənayesi maddi istehsalının ən inkişaf etmiş sahəsidir. Maşınqayırma sənayesi müxtəlif sahələri maşınlarla, avadanlıqlarla təmin edir və çalışanların sayına görə dünya üzrə birincidir. Bu sənaye sahəsinə görə Şimali Amerika, Qərbi Avropa ölkələri, Şərqi və Cənub-Şərqi Asiya, Şərqi Avropa və MDB ölkələri olmaqla 4 əsas regiona ayırmaq olar. Maşınqayırma sənayesi istehsal etdiyi məhsulun xüsusiyyətinə görə ağır maşınqayırma, ümumi maşınqayırma və dəqiq maşınqayırmaya bölünür. Ağır maşınqayırmaya energetika maşınqayırması, dağ mədən maşınqayırması, yol tikinti maşınqayırması aiddir. Dəqiq maşınqayırma isə elektrotexnika, cihaz qayırma, robot istehsalı, hesablayıcı avadanlıqlar daxildir. Nəqliyyat maşınqayırması. Dedik, nəqliyyat maşınqayırması ümumi maşınqayırmaya aiddir. Bu da maşınqayırmanın ən inkişaf etmiş sahəsidir. Avtomobil, təyyarə, gəmi, lokomotiv, vaqon istehsalına görə fərqlənir. Əsas mərkəzləri ABŞ, Çin, Yaponiya, Almaniya, Fransa, Böyük Britaniya ölkələridir. Avtomobil qayırma. Maşınqayırma sənayesinin daha çox gəlir gətirən ən iri ixrac sahəsidir. Ən çox və rəngarəng avtomobillər Çin, Yaponiya, ABŞ, Almaniyada istehsal olunur. Gəmi qayırma. Gəmi qayırma üçün Qərbi Avropa və ABŞ əvvəllər daha əsas mərkəz sayılırdı. Sonradan bu mərkəzə Yaponiya, Cənubi Koreyada əlavə olundu. Hazırda ABŞ, Qərbi Avropa, Yaponiya və Cənubi Koreya əsas gəmi qayırma mərkəzləri hesab olunur. Aviasiya maşınqayırması ETİ dövründə ən sürətli inkişaf edən sənaye sahələrindəndir. ABŞ-da, Fransada, Rusiyada, Böyük Britaniyada, Kanadada daha çox inkişaf etmişdir. Elm tutumlu maşınqayırma, elektron məmulatlar, istehsalı, cihaz qayırma və s. aiddir. Yenə bu sahədə ABŞ, Yaponiya, Fransa, Koreya daha üstün inkişaf etmiş ölkələrdəndir. Bundan başqa yeni sənaye ölkələrindən İndoneziya, Malayziya, Filippində daha çox fərqlənir. Kimya sənayesi. Kimya sənayesi digər sənaye sahələrini yeni konstruksiyalarla, yəni plastik kütlə, yarım fabrikat, kənd təsərrüfatını dərman və gübrələrlə, əhalinin məişət materialları ilə və əczaçılıq məhsulları ilə təmin edir. Kimya sənayesi mədən kimyasına duz, kükürt, fosforit, əsas kimya, turşu, qələvi, duz, üzvi sintez kimyası, karbohidrogen xammalı, yarım fabrikat, plastik kütlə, polimerlər kimyası, suni sintetik materiallar, kimyəvi lif, məişət kimyası, lak, boya, ətriyyat və s. özündə birləşdirir. Son dövrlərdə kimya sənayesi daha çox inkişaf etmişdir. Bunun əsas səbəbi məhsulun ucuz başa gəlməsi, xammal bazarının geniş olması və suni xammala tələbatın artmasıdır. Kimya sənayesində polimerlər və üzvi sintez kimyası daha çox bu hissəyə aid olan materiallar neft, qaz sahəsində daha çox inkişaf etməyə başladı. Harada ki, neft və qazla zəngindir, həmin ölkələrdə, həmin ərazilərdə polimerlər və üzvi sintez kimyası da daha çox inkişaf etməyə başladı. İran körfəzi ölkələrində, Şimali Afrikada, Meksikada, Venezuelada, eyni zamanda Çin və Hindistanda. Elm tutumlu kimya məhsulları isə ABŞ, Qərbi Avropa, Yaponiyada inkişaf etdi. Meşə sənayesi. Meşə sənayesi də sənayenin ən qədim sahələrindən biridir. Dünyanın meşə qurşağı şimal və cənub olmaqla iki hissəyə bölünür. Şimal meşə qurşağına gec bərpa olunan iynəyarpaqlı meşələr aiddir. Kanada, ABŞ, Rusiya, İsveç, Finlandiyada daha çox yayılmışdır. Bu ölkələrdə meşə sənayesinin bütün kompleks sahələri inkişaf etmişdir. Oduncaq tədarükü, mexaniki emal, kibrit, kağız, selyoz və s. Cənub meşə qurşağı isə Amazon hövzəsi, Braziliya, Ekvador, Venezuela, Gayana, Surinam,
Eyni zamanda tropik Afrika ölkələri Nigeriya, Kotdivuar aiddir. Cənub-Şərqi Asiyadan Kamboca, İndoneziya, Malaziya ölkələri burada əsas oduncaq istehsalçılarıdır. Bu ölkələrdə meşə materialların emalı nisbətən zəif inkişaf etmişdir və oduncağın əsas hissəsi Qərbi Avropa, Yaponiyaya daşınır. Son dövrlərdə meşə sənayesi kimya ilə birləşərək meşə kimya adlanan yeni sahənin yaranmasına səbəb olmuşdur. Burada selüloz kağız, kanifol, skipidar və sairə məhsullar istehsal olunur. İnkişaf etmiş ölkələrdə 1000 kubmetr oduncaqdan 200 tona qədər kağız və karton alınır. Amma Afrika ölkələrində 1000 kubmetr oduncaqdan cəmi 13 ton məhsul əldə oluna bilir. Yüngül sənaye. Bu sahə əhalinin istehlak mallarına olan tələbatını ödəyir. İstehlak, yəni əhalinin istifadə etdiyi parça, paltar, ayaqqabı və s.dir. Yüngül sənayenin əsasında toxuculuq sənayesi durur. Uzun illər əvvəl toxuculuq üzrə Qərbi Avropa, Şimali Amerika, Yaponiya üstün olduğu halda artıq son zamanlar bunların payı azalmışdır. Əvəzində isə ucuz xammal və ucuz işçi qüvvəsinin çoxluğu ilə əlaqədar olaraq Şərqi, Cənub-Şərqi, Cənubi Asiyada, Latın Amerikasında daha çox inkişaf etməyə başlamışdır. Toxuculuqda pambıq, yun, ipək, kətan və lif parçalar istehsal olunur. Pambıq parça istehsalına görə Çin, Hindistan, Pakistan, Misir, Türkiyə gəlir. Yun parça istehsalına görə ABŞ, Fransa, Böyük Britaniya, İtaliya, Rusiya. İpək parça istehsalına görə ABŞ, Yaponiya, Çin, Hindistan və Hind-Çin ölkələri. Kətan parça istehsalına görə ABŞ, Almaniya, Rusiya, Ukrayna, Polşa, Kanada. Eyni zamanda kimyəvi lifə görə isə ABŞ, Yaponiya, Çin xüsusilə fərqlənir. Yeyinti sənayesi əhalinin gündəlik qida tələbatını ödəyir. Bura ət, süd məhsulları, dən yutmə, çörək bişirmə, şərabçılıq, meyvə tərəvəz konserv istehsalı, şəkər, makaron və s. istehsalı daxildir. Dünyanın kənd təsərrüfatı. Maddi istehsalın ikinci sahəsi kənd təsərrüfatıdır. Kənd təsərrüfatı həm təbii şəraitdən asılıdır. Kənd təsərrüfatının inkişafı üçün şərait xüsusi önəm kəsb edir. Kənd təsərrüfatı ilə inkişaf etmiş ölkələrdə əhalinin cəmi 10% qədəri, inkişaf etməkdə olan ölkələrdə isə 70-75% qədəri məşğul olur. Kənd təsərrüfatının inkişafı intensiv və ekstensiv formalarda həyata keçirilir. İntensiv forma daha çox inkişaf etmiş ölkələr üçün səciyyəvidir. Elmi-texniki tərəqqinin son nailiyyətlərdən sonra daha çox məhsul əldə olundu. Ekstensiv forma isə yalnız ərazinin, sahənin genişlənməsi, işçi qüvvəsinin sayının artırılması ilə məhsul artımına başlanırdı. Deməli, intensiv formada müasir texnika, texnologiyadan istifadə edərək əldə olunan məhsul daha çox olur. Ekstensivdə isə sahə genişlənir, işçi qüvvəsi çoxalır. Bu yolla məhsullar daha çox əldə olunmağa başlayır. Elmi-texniki inqilab bütün sahələrə təsir göstərdiyi kimi kənd təsərrüfatına təsir göstərmişdi. Əkinçilikdə yaşıl inqilab, heyvandarlıqda isə sənaye texnologiyasının baş verməsinə səbəb oldu. Yaşıl inqilab etinin əsas hissələrindən biridir. Kənd təsərrüfatının müasir aqrotexniki vasitələrlə yenilənməsi, yeni qaydaların tətbiq olunması, yüksək məhsuldarlığa malik olan taxıl sortlarının əkilməsi, suvarılması və s.-ni özündə birləşdirir. Yaşıl inqilab və sənaye texnologiyası Latın Amerikasının bir çox ölkələrində, Şərqi, Cənub-Şərqi Asiya ölkəsində, həmçinin Türkiyədə də öz bəhnəsini vermişdir. 1980-ci illərdən başlayaraq kənd təsərrüfatında biotexnoloji inqilab dövrü başlamışdır. Biotexnoloji inqilabın əsas məqsədi bitkiləri təbii şəraitdən asılılığını azaltmaqdır. Hazırda biotexniki inqilab iki istiqamətdə mövcuddur. Birinci istiqamət orqanikdir. Yəni burada kənd təsərrüfatı məhsulları orqanik formada becərilir. Məhsullar süni gübrələr, kimyəvi maddələrdən istifadə olunmadan əldə olunur.
Bu zaman növbəli əkin sistemi tətbiq olunur. Torpaqlara gübrə kimi təbii məhsullardan, bitki tullantılarından, mal peynindən istifadə olunur. Zərərvericilərə qarşı mübarizə üsulları da fərqli həyata keçirilir. Amma orqanik məhsullarda məhsulun həcmi az olur. Ümumi əkin sahələrinin cəmi 2-3% orqanik sahələri əhatə edir. Burada məhsuldarlıq çox aşağı olur. Lakin məhsuldarlıq ekoloji cəhətdən təmiz olur. Təmiz olduğu üçün də məhsulların qiyməti daha yüksək olur. Hazırda inkişaf etmiş ölkələrin çoxunda orqanik kənd təsərrüfatı məhsullarının becərilməsinə üstünlük verilir. Ən çox da Almaniya, Avstriya ölkələrində. İkinci istiqamət isə genetikası modifikasiya olunmuş məhsullardır. Bu zaman bitki və heyvanların genləri dəyişdirilir, yeni orqanizmlər əldə olunur. Dünyanın bir çox ölkəsində kənd təsərrüfatı az və ya çox da olsa inkişaf etmişdir. Kənd təsərrüfatının iki əsas tipi əmtəlik bu ixrac məqsədli, yəni satmaq üçün, istehlak, yəni daxili tələbatı ödəmək üçün tipləri ayrılır. Əmtəlik kənd təsərrüfatı daha çox intensiv, yəni yüksək məhsuldarlığa malik əkinçilik və yem bazasına əsaslanır. İstehlak tipli təsərrüfat isə aşağı məhsuldarlığa və ekstensiv əkinçiliyə, otlaq heyvandarlığına aid olunur. İnkişaf etmiş ölkələrin əksəriyyətində kənd təsərrüfatının aparıcı sahəsi heyvandarlıqdır. Amma təbii ki, bu bütün inkişaf etmiş ölkələr üçün uyğun deyil. İnkişaf etməkdə olan ölkələr üçün isə kənd təsərrüfatının əsasını əkinçilik tutur və yenə də bu bəzi ölkələrdə, məsələn Monqolistan, Qırğızistan, Əfqanistan, Urugvay kimi ölkələrdə heyvandarlıq daha üstün inkişaf etmişdir. Əkinçilik. Əkinçiliyin coğrafiyası torpaq örtüyündən, yağıntıların miqdarından asılı olaraq dəyişir. Belə ki, yağıntıların kifayət qədər olduğu ərazilərdə suya tələbat təbii yolla artıq ödənilir. Ona görə də bu ərazilər dəmiyə əkinçiliyi adlanır. Amma dəmiyə əkinçiliyi olmayan ərazilərdə, yağıntı az olan yerlərdə, arid quraq iqlimi olan bölgələrdə isə suvarmaya daha çox ehtiyac duyulur. Meylliliyi 2-6 dərəcədən çox olan ərazilərdə suvarma aparılmır. Çünki suvarma zamanı su axını torpağın eroziyasına gətirib çıxarır. Yəni sürətli şəkildə axaraq gedir. Ona görə də meylliliyi az olan hissələr daha çox əkinçilik üçün yararlı sayılır. Əkinçiliyin başlıca sahələri taxıl bitkiləri, texniki bitkilər, tərəvəzçilik, meyvəçilikdir. Taxıl bitkilər kənd təsərrüfatının əsas hissəsi olur. Buğda, çəltik, qarğıdalı taxıl bitkilərinə aiddir. Buğda aqroiqlimə çox tələbkardır. Bir çox ölkədə yetişdirilsə də onun əsasını ABŞ, Kanada, Argentina, Çin, Rusiya, Hindistan, Qazaxıstan bu ölkələrin payına düşür. Buğdanın əsas istehlakçıları, yəni idxal edib alanları Afrika, Asiya, Latin Amerikası ölkələridir. Çəltik, dünya əhalисinin yarısı üçün əsas qida mənbəyi sayılır. Aqroiqlimin buğda ilə müqayisədə daha çox tələbkardır. Amma Şərqi Cənubi Asiyada daha çox yayılmışdır. Çəltik istilik sevən, eyni zamanda rütubət sevəndir və əmək tutumlu bitkidir. Asiyanın muson zonalarında daha çox becərilir. Əkin sahəsi buğdadan azdır, amma məhsuldarlıq buğda ilə eynidir. Buna səbəb də bir çox ölkədə, ən çox da Çin, Yaponiya, İndoneziyada ildə 2 dəfə məhsul götürülür və burada ildə 2 dəfə məhsul götürüləndə artıq buğda ilə eyni miqdarda məhsul götürülmüş hesab olunur. Əsas ixracatçıları Cənub-Şərqi Asiya ölkələridir. Qarğıdalı bitkisinin vətəni Amerikadır. ABŞ-da, Argentinada, Braziliyada, Meksikada, eyni zamanda Çin, Rusiya, Türkiyədə yetişdirilir. Əsas ixracatçıları ABŞ, Argentina, Cardır. İdxalçıları isə Yaponiya, Qərbi Avropa ölkələridir. Taxıl bitkilərinin bu növündən başqa çovdar, qarabaşaq, yulaf, alpa, darı kimi müxtəlif növləri də mövcuddur.
Texniki bitkilər. Texniki bitkilərin əsasını lifli bitkilər, şəkərli bitkilər, eyni zamanda kartof, təbii kauçuk, tütün, çay, qəhvə və s. təşkil edir. Pambıq lifli bitkilərdir. Bunun əhəmiyyəti daha çoxdur. O həm yağlı bitkidir, həm də geyim üçün daha çox istifadə olunur. Subtropik və tropik enliklərdə daha geniş yayılmışdır. Böyümə dövründə isti və rütubət, yetişmə dövründə isə isti və quru hava şəraiti tələb edir. Ona görə də quru və isti iqlimə malik olan ərazilərdə suyunu suvarma kanalları vasitəsilə bu ərazilərdə pambıq becərilir. Yəni suyunu suvarmadan istifadə olunur. Ən iri pambıq istehsalçıları Çin, Hindistan, ABŞ, Braziliya, Meksikadır. İdxalçıları isə ABŞ, Yaponiya, Avropa ölkələridir. Kətan. Kətan mülayim qurşaqda yayılmışdır. Kanada, Almaniya, Polşa, Ukrayna, Belarus, Rusiya kimi ölkələrdə daha çox becərilir. Cut Cənubi Asiyada, Pakistan, Hindistan, Bangladeş, Şri Lankadadır. Kənaf Cənubi ölkəsində, Sizal, Kenya, Tanzaniyada daha çox yetişdirilir. Şəkər qamışı şəkərli bitkidir. İsti və rütubətli bölgələrdə daha çox becərilir ki, Braziliya, Meksika, Kuba belə bölgələrdəndir. Şəkər çuğunduru mülayim qurşağın bitkisidir. Əsas istehsalçıları ABŞ, Kanada, Fransa, Ukrayna, Polşa, Almaniya, Çin, İtaliya və s.dir. Şəkər çuğundurunun xarici ticarəti zəifdir. Çünki daxili tələbata daha çox meyil edir. Qəhvə subekvatorial, rütubətli tropik və subtropik qurşağın meşə torpaqlarında daha çox inkişaf etmişdir. Qəhvənin vətəni də Efiopiyadır. Başlıca istehsalçıları Latın Amerikasında olan Braziliya, Kolumbiyadır. Afrikada Efiopiyadır, Kotiviyadır. Asiyada İndoneziya, Hindistan, Yemen və s. daha çox ixtisaslaşmış sahələrdir. İdxalçıları isə ABŞ, Yaponiya, Qərbi Avropa ölkələridir. Kakao əkinləri də qəhvə əkinlərinə uyğun gəlir və daha çox sahil rayonlarında adalara meyil edir. Yığımına görə Kotiviyar, Qana, Braziliya, Ekvador, Kolumbiya ölkələri daha çox fərqlənir. Yığımının da 90% dünya bazarına çıxarılır. Əsas ixracçıları ABŞ, Yaponiya, Avropa ölkələridir. Çay bitkisi rütubətli, tropik və subtropik iqlimdə becərilir. Çayın əsas hissəsi Asiya ölkələrinin xüsusilə də Hindistan, Şri Lanka, Çinin payına düşür. Bundan başqa İndoneziya, Türkiyə, Kenya, İran, Argentina kimi ölkələrdə də və Azərbaycanda da çay istehsal olunur. Kartof, şimal yarımkürəsinin mülayim qurşağında geniş yayılıb, insanların qida sənayesini daha çox təşkil edir. Latın Amerikası onun əsas vətəni mərkəzi sayılır. Eyni zamanlarda tropiklərdə batat adlanan şirin kartof əkinləri geniş yayılmışdır. Tütün ABŞ, Kanada, Meksika, Braziliya, Kuba, Türkiyə ərazilərində daha çoxdur. Tərəvəz və meyvə istehsalına görə tərəvəzə görə Çin, üzümə görə İtaliya, zeytuna görə İspaniya, banana görə Braziliya, fındığa görə Türkiyə, portağal və limona görə isə ABŞ, naringiyə görə Yaponiya birinci yeri tutur. Təbii kauçuk buna heveya bitkisi deyilir. İstehsalına görə Braziliya, Malaiziya, İndoneziya əsas fərqlənən ölkələrdəndir. Heyvandarlıq. Heyvandarlıq da kənd təsərrüfatının qədim sahəsidir. Heyvandarlığın yerləşməsi yem bazasından asılıdır. Bu baza yem bitkiləri əkinindən, eyni zamanda yeyinti sənayesi tullantılarından, təbii otlaqlardan əmələ gəlir. Yem bazası nə qədər müxtəlif zəngin olsa, heyvandarlığın strukturu da daha mürəkkəb olar. Heyvandarlıq kompleksi maldarlıq, qoyunçuluq, donuzçuluq, quşçuluq, arıçılıq, balıqçılıq və s. sahələrindən ibarətdir. Maldarlıq, xüsusilə də südlü istiqamətli maldarlıq daha çox yemə tələbkardır. Südlük, ətlik istiqamətli maldarlıq isə daha çox mülayim qurşağın meşə və meşə çöl zonasında inkişaf etmişdir. Ətlik istiqamətli maldarlıq isə yemə nisbətən az tələbkardır. Burada əsas təbii otlaqlar rol oynayır.
Dünyada qaramalın sayına görə Hindistan, Braziliya, Çin, ABŞ, Rusiya, Argentina xüsusilə fərqlənir. Eyni zamanda ət süd məhsullarının ixracına görə Danimarka, Niderland, Fransa, Yeni Zelandiya, Avstraliya, Argentina, Uruqvay da əsas ölkələrdəndir. Qoyunçuluq heyvandarlığın ən gəlirli sahəsidir. Yüksək məhsuldarlığı ilə fərqlənir. Qoyunçuluq ətlik, yunluq ətlik və qaragül qoyunçuluq olmaqla üç hissəyə bölünür. Ətlik istiqamətli qoyunçuluqda mülayim subtropik zona aiddir və bu daha çox Avropa ölkələri, Yeni Zelandiya, Argentinadır. Yunluq ətlik istiqamətli qoyunçuluq isə daha çox quraq iqlimə malik olan ərazilərdədir. Zərif yunlu qaragül qoyunçuluğu isə Türkmənistan, Özbəkistan, Əfqanistan kimi ölkələrdə daha çox yayılmışdır. Donuzçuluq kompleksi də quşçuluqdan fərqli olaraq iri şəhər aqlomerasiyalarında daha çox yetişdirilir. Çünki donuzların yemlənməsi üçün yeyinti sənayesi və ərzaq tullantılarından daha çox istifadə olunur. Donuz istehsalına görə Çin, ABŞ, Braziliya, Rusiya, Almaniya xüsusilə fərqlənir. Balıqçılıq qədim təsərrüfat sahəsidir. Dəniz sahili mövqeyə malik olan ölkələrdə daha çox inkişaf etmişdir. Dənizlər marikultur və akvakultur olmaqla iki hissəyə bölünür. Dəniz mühitində müxtəlif orqanizmlərin artırılması marikulturdur. Amma eyni zamanda dəniz və quru sularında yaşayan canlıların suni su hövzələrində artırıldığı sualtı fermalar isə akvakulturdur. Quşçuluq. Quşçuluq da kənd təsərrüfatının yeni bir sahəsidir. Quşçuluq son dövrlərdə broiler quşçuluğu daha çox tələbat artmışdır və bu da iri şəhər aqlomerasiyalarında birləşir, çünki tələbatla bağlıdır. Qeyri-ənənəvi heyvandarlıq, məsələn maralçılıq. Bu, şimal ölkələrində, Kanada, İsveç, Finlandiyadadır. Dəvəçilik Şimali Afrikada, Cənub-Qərbi, Mərkəzi Asiyadadır. Arıçılıq dağlıq ölkələrdə, baramaçılıq Çin, Hindistan, Mərkəzi Asiya, Hind-Çin ölkələrində inkişaf etmişdir.